Bugün Naziler Kabineti yanında operatif qərargahın briefingi keçirilib. Briefingdə bir sıra qərarlar qəbul olunub. Belə ki, 31 maydan etibarən metronun fəaliyyəti bərpa olunur. Bundan əlavə, açıq havada maskadan istifadə tələbi də ləğv edilir. 10 iyun tarixindən etibarən ibadət evləri, çimərliklər, idman və sağlamlıq bərpa müəssisələrinin fəaliyyətinə icazə veriləcək. Briefingdən görüntüləri sizə təqdim edirik. Bugünə bir neçə ölkədə hətta deməli, tam qapanma lockdown şəraitində də yaşayır. Azərbaycanda hal-hazırda vəziyyət sabitləşibdir, xəstələrin sayı azalır, xəstəxanalarda olan xəstələrin sayı azalır, gündəlik yoluxmalar demək olar ki, sabitləşibdir və cari vəziyyət haqqında qısa məlumat vermək üçün mən sözü Yaqut xanıma vermək istərdim. Buyurun, Yaqut xanım. Təşəkkür edirəm. Mən də bütün media nümayəndələrini və bizi izləyənləri salamlamaq istəyirəm. Dünən ayın 24-ü may tarixinə olan bəzi məlumatları çatdırmaq istəyirəm. Yəqin ki, həm hər biriniz izləyirsiniz. Dünyada bugün, bütün dünyada artıq bu xəstəliyə yoluxmuş insanların sayı 168 milyonu keçmişdir və bu xəstəlik səbəbindən həyatı itirənlərin sayı da 3 milyondan çoxdur. Dünən 24 may tarixində Azərbaycanda yeni yoluxmaların sayı 156, sağalan şəxslərin sayı 424 olmuşdur. Təəssüf ki, yoluxmanın sayının azalmasına baxmayaraq, yenə də biz ölüm hadisələri ilə rastlaşırıq və dünənki gündə biz 7 vətəndaşımızı itirmişdik bu xəstəlik səbəbindən. Bununla bərabər olaraq, mən qeyd etmək istəyirəm yoluxma faizlərini. Hər zaman qeyd etdiyim kimi, bayram günləri oldu keçən müddətdə və bilirsiniz, bəzən test sayılarımız aşağı düşə bilər. Ona görə də biz hər zaman yeni yoluxma sayı yox, məhz yoluxma faizinə diqqət edirik. Amma yenə də müsbət dinamikamız davam edir. Bunu mən əminliklə qeyd eləyə bilərəm. Son zamanlar yoluxma faizlarımız belə aprel ayının ortasından 10%-dən aşağı tədricən düşməyə başlamışdır və son günlərdə də bu faiz 4-5-3%-a qədər enir və bu da çox yaxşı bir göstəricidir bizim üçün. Vaksinasiyayla əlaqəli statistikanı qeyd etmək istəyirəm. Bugün bu rəqəmlər bizim üçün çox önəmlidir, bəlkə də daha da önəmlidir. 18 yanvar tarixindən başlayaraq bugünə qədər biz artıq 2 milyona yaxın doza vaksin vurmuşuq. Bunların içində daha çox bizim üçün önəmli olan ikinci dozanı tamamlayan vətəndaşlarımız olduğu üçün bu rəqəmə də biz nəzər yetiririk. Bugün biz artıq 850 mindən çox ikinci dozanı, yəni vaksinasiyanı tamamlamış vətəndaşlarımız var. Bu da çox önəmli rəqəmdir bizim üçün. Çox sağ olun, Yaqut xanım. Yaqut xanımın verdiyi məlumat da göstərir ki, Azərbaycanda vəziyyət hal-hazırda nəzarət altındadır. Xəstələrin sayı idarə olunan səviyyədədir və bütün bunlar bizə imkan verir ki, biz növbəti yumşalmalara, karantin rejiminin yumşalmalarına gedək. Beləliklə, operativ qərargahın məlumatını sizin diqqətinizə çatdırıram. 31 may tarixindən başlayaraq Azərbaycanda açıq məkanlarda maskanın taxılması tələbi ləğv olunur. 31 may tarixindən Bakı metropolitenin fəaliyyəti bərpa olunur və metronun fəaliyyətində təbii ki, deməli, müvafiq qaydalara uyğun olaraq maska, məsafə və dezinfeksiya tədbirləri mütləq tələb olunacaqdır. Və nəhayət, 31 may tarixindən regionlar arası ictimai nəqliyyatın fəaliyyəti bərpa olunur, burada da xüsusi qaydalarla maska, məsafə və dezinfeksiya tədbirləri. Eyni zamanda gələcək dövr üçün də artıq qərarlar qəbul olunub, onları da sizin diqqətinizə çatdırıram. 10 iyun tarixindən ibadət məsələlərinin, ibadət yerlərinin fəaliyyətinə icazə veriləcək, müvafiq məhdudlaşmalar nəzərə almaqla, yenə də maska, məsafə və say hədlərində məhdudiyyətlər olmaqla. İri ticarət mərkəzlərinin fəaliyyəti 10 iyundan bərpa olunur və burada da müvafiq tələblər tətbiq olunacaqdır, maska, məsafə, dezinfeksiya. Çimərliklərin fəaliyyətinə icazə veriləcək 10 iyun tarixindən. Burada da müvafiq ötən il bildiyiniz kimi qaydalar tətbiq olunurdu və həmin qaydalar da bu ildə tətbiq olunacaqdır.
Ve nihayet sonuncu çok önemli bir değişiklik idman ve sağlamlık bərpa meselelerinin fəaliyyətinə icazə veriləcək. Ama burada bir xüsusiyyət var. Mən o xüsusiyyəti sizin nəzərinizə çatdırmaq istərdim. Azərbaycanda növbəti mərhələdə nəzərə alaraq ki, artıq ölkəmizdə təxminən 10%-a yaxın əhali vaksinasiyadan keçib və vaksinasiya üçün hal-hazırda hər hansı bir yaş məhdudiyyəti, yəni 18 yaşdan yuxarı olan bütün vətəndaşlara vaksinasiya tətbiq olunur. Bunları nəzərə alaraq yeni bir sənəd tətbiq olunur, COVID pasport. COVID pasport dedikdə bu iki sertifikatdan ibarət olan bir sənəddir. Yəni hər iki sertifikatın adı COVID pasport kimi təqdim olunur. Beləliklə COVID pasport ya vaksinasiya sertifikatı və ya immunitet sertifikatı hər ikisi birlikdə COVID pasport adlandırıldıqda bunların birinin mövcud olması ilə sağlamlıq, idman sağlamlıq obyektlərinə girişə imkan veriləcəkdir. COVID pasportu olmayan insan, yəni vaksinasiyadan keçməmiş və yaxud sağalıb, xəstələnib sağalmış olmayan insanlar hələlik idman sağlamlıq bərpa obyektlərinin istifadə xidmətlərindən istifadə edə bilməyəcəklər.